Xoş gördük dəyərli izləyicilərim. Kanalıma xoş gəlmisiniz. Bugün mən sizə yeni təzə çıxdığı hinduşka balalarımı göstərmək istəyirəm. Düzdür. Çox azdır, amma ki yenə özümküdür də. Pulla almamışam. Öz hinduşkalarımın balalarıdır. Mən onları bax belə bir sandıqda böyütmək, yəni ki bir iki həftə saxlamaq istəyirəm. Görün, nə vəziyyətdə saxlayıram onları və istəyirəm sizə onların rasionunu, deməli, deyim. Əzizlərim, bax, belə. Çox rahatdır mənim üçün. Belə, əzizlərim. On dənə cücədir. 9 idi. Bir gün keçdi üstündən təzə yumurta qoymuşdum. Orada 1-2 dənə yumurta köhnədən qalmışdı. Dedim çıxar, çıxmaz. Getdim gördüm biri də çıxıb ağlardan. Belə əzizlərim. Bunlar bir sutqalıqdır. Bugün onlara bir sutqadır. Bu da balaca təzə çıxıb, bugün çıxıb. Əzizlərim. Bax belə bir onlar üçün şərait yaradmışam. Bankaya, 3 kiloluq bankaya, bax, belə bir işıq çəkmişəm onlar üçün ki, işıq onları yandırmasın. Banka, deməli, istilənir. Ətraf hamısı isti olur. Ona görə onlar üçün, deməli, çox yaxşıdır, əlverişlidir. Yeri də çox qalındır. Altdan o şeydən qoymuşam. Necə göstərdim sizə? Bax, görürsünüz, bax, belə bir şey. Üstdən də qəşək şey salmışam, parça salmışam onlar üçün. Və bu, bunların, deməli, ballı sularıdır. Ballı su düzəltmişam onlar üçün. Yumurtadır. Və şey, startovu yem. Əzizlərim, startovu yemdir. Yumurtadan əlavə qoymuşam ki, öyrənsinlər. Necə görsədim sizə ki, bura qaranlıqdır. Yəni, telefon zəmərli çəkmir. Start nömrə 1 yemdir. Qoymuşam ki, bu da yumurtadır. Belə izlərim. Görürsünüz, doğramışam ora. Obrısını da qarışdırmışam yumurta ilə. Startovu yemi qoymuşam. İstidir, qəşəng gedirlər, yatırlar burada. Çox qəşəng rəngləri var. Əzizlərim, mən nə deyim sizə? Mən sizə bir dənə onu demək istəyirəm ki, əgər sizdə evdə cücə ev şəraitində, həyətdə də, yəni hində çıxırsa, əgər çətin çıxan cücələr var da içində, bir də görürsən ki, hə, siz kömək eləməli olursunuz, onlar gec tez onlar ölürlər, ya ayaqları əyilir, çünki onların gücü yoxdur ki, özünü idarə eləsin. Siz ona, misal üçün, güc göstərirsiniz, kömək eləyirsiniz, ancaq gec tez ya ayaqları əyilir, ya xəstələnir. Nəysə, onlardan bir fayda olmur. 2 aylıq da olsa sonra ölürlər. Ona görə də cücələrin çox vaxtı ölməyə səbəbi odur. İnkubatorda cücələr çox vaxtı əllə açılır, əllə kömək olur onlara. Ona görə, deməli, onlar çox nasaz olurlar. Bax, bir sutqalıq cücədir, əzizlərim. Bir baxın, görürsünüz. Görürsünüz necə? Sap sağlam, qəşək cücələrdir. Bunların yaxşı baxsam bunlara. Deməli, rasionu ilk sutqadan 0 gündən, ya da ki, yumurtadan çıxan gündən mən heç bir əlavə eləmirsiniz.
bir həftə, bir həftə onlara deməli yumurta eğer imkanınız varsa, ancaq yumurta startovu yemə qarışdırırsınız, verirsiniz. Öyrədirsiniz də, yəni ki şeydir. Başqa əzizlərim, qarğıdalı, nə bilim mən, cürbəcür yarmalar, zatlar, ay təbiidir, nəm nədir. Sizə onun təbiiliyi əgər lazımdırsa, siz onu bir aydan sonra, 21 gündən sonra, hə, siz ona əlavə edib verə bilərsiniz. Ancaq startov yemin tərkibində hər, deməli, vitaminlər, hər, deməli, uqlerotlar, nə bilim mən, cürbəcür onlara aid olan bu, deməli, cücələr üçündür. Ancaq induşqalar üçün tapsanız, lap əla olar. Əgər siz induşqanın, deməli, ilk günündən onlara şey, öz yemlərini versəniz, onlar çox qəşək də böyüyərlər. İndi mən tapmadığım üçün çıxa bilmədim çölə. Həm karantinlə əlaqədar, həm də nəsə, havalar çox soyuq oldu, çox çıxa bilmədim. İstəyirdim, gedim Zabrata. Zabratda, deməli, dükan var, Optovoy. Orada hər şey var. İndi görək, indi vaxt eləsəm, istəyirəm, ora gedim, oradan bunlar üçün, deməli, yem alım. Əzizlərim, 30 bağışlayın. 30 dənə, 2 dənə hinduşqam oturdu. Hərəsinin altına 15 yumurta qoydum. Çıxan bax bunlardır əzizlərim. Bir 3-4 dənəsinin içində boğulmuşdu. Qalanlar da hamısı lax çıxdı. Mənə elə gəlir ki, xoruzlarım təzədir. Bu ilki keçən ilki xoruzlardı, 7-8 aylıq. Ona görə bir yaşı hələ yoxdur. Ona görə biraz zəifçilik olub. Gələcəkdə inşallah yaxşı olar. Mənə elə gəlir. İndi görürsünüz qarışıq cücələrdir. Hər rəngdə var. Qara da var. Ağ da var. Görürsünüz? Tigrovu da var. Çox gözəl də cücələrdir. Hə, belə, yenə də deyirəm sizə, əgər imkanınız çatırsa, imkanınız çatırsa, bir qaşıq bal, bir qaşıq, yəni ki, bir litr suya bir çay qaşığı bal əgər, deməli, qarışdırıb, qoya bilərsiniz. Bir balona, deməli, bir xorək qaşığı. Çox da şey lazım olmur. O, onlara həm enerjiye verir, həm də ki, təbiidir də, əzizlərim. Yoxdursa, siz, deməli, şirin eləyib, kəm şirin eləyib verə bilərsiniz. Sizin balalarınız sağlam, qəşəng olsun. 2 həftə, 3 həftə siz onlara bacardığınız qədər, deməli, antibiotik zat heç nə verməyin. Şeyi yoxdur. Deyirəm, bax, bu yeməklərlə yumurtanı qarışdırın startovu yemə. Ya da ki, quru şor olur tvaroq. Quru, yağsız. Onu, deməli, bir həftədən sonra, həftədə 2 dəfə verə bilərsiniz. Bağışlayın, biraz nasılsam. Hə, əzizlərim, bax, belə. Bu, onların yemləridir. Gəlirlər, yiyirlər oradan acıyanda. Sonra gedib, bax, orada, şeyin yanında, balonun yanında, bankanın yanında yığışıb otururlar istid yerdi. Hə. Sonra, bax, belə lazım olanda orada hava çoxdur. Bax, beləcə örtürəm ağzını. Yox, əgər ventilasiya üçün, ventilasiya üçün. Mən, deməli, bir dənə kardon qoyuram. Pardon, qoyuram, əzizlərim. Aldım. Görürsünüz? Bax, belə. Buradan da biraz hava qoyuram. Belə yandan. Buradan. Həm isti olur, həm də işıq olur. Qəşək hava da çəkir. Bax, belə. Görürsünüz? Belə. İtələyirəm oru. Biraz buradan hava çəkdi, bəsdir, təmiz hava gəlsin deyə.
Şöyle izlerim. Belə, mən dahi sizin başınızı ağırtmaq istəmirəm. Yenə də deyirəm. Kəmşirin su ya baldan ya da qəndən. Düzəldib verin. Bir həftə ya da 10 gün əzizlərim. Hər gün onlara yumurta. Yumurtanın ağını da verə bilərsiniz, sarısını da qarışdırın. Əyb yoxdur. Onun ikisinin də deməli xeyri var onlara. Heç bir ziyanı yoxdur. Və startovu yemə öyrəşdirin, əzizlərim. Startovu yem yesə sizin cücələriniz sağlam və gümrah olacaqlar. Nə ayaqları əyiləcək, nə deməli cürbəcür xəstəliklər tutacaq. 2 ayına kimi, 2 ayına kimi siz bunları, deməli 21 günə kimi, 21 günə kimi start nömrə 1. Sonra 21 gündən sonra siz keçirsiniz start nömrə 2-yə. Bundan biraz iridir. Yenə də qarışdırırsınız. Deməli əvvəl onu verirsiniz. Sonra da buğdanın yarmasını, qarğıdalının az-az biroz onlara qarışdırıb öyrəşdirirsiniz. 2 ayından sonra, 2 ayında mən sizə yenə də bir rasiyon verərəm əzizlərim. Onu ilə də cücələrinizi böyüdərsiniz. Heç bir dava da, bir də mən yadımdan çıxmışdı sizə deyim. Bir həftədən sonra, bir həftə, 7 gündən sonra siz onlara xırda, deməli doğranmış göy soğan və şüyüt verə bilərsiniz doğrayıb. Ya da ki, çöldən otlardan yığıb bir həftədən sonra bir həftə yeyəcək onların mədələrini deməli yükləməyin, qoyun belə yesinlər, nə var onu yesinlər, həm də ki ballı, qəşəng, şirin su içsinlər, böyüsünlər. Və salam gözlərim, belə bir gözəllik harada var, harada var belə bir gözəllik. Sağ olun, sağlıqla qalın. Öpürəm sizi. Suallarınız olsa verərsiniz, əzizlərim. Canlarım mənim, sağ olun.